Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Görün nə gündəyik ki, bir qızın qatilini kəndir 80% bilir, amma deməyi doğru. Tovuzun Dondar Quşçu kəndindən qətlə yetirilərək yandırılan 10 yaşlı Nərminin qətli ilə bağlı yeni iddialar ortaya çıxıb. Avropada yaşayan bloger Qabil Məmmədov YouTube-da video paylaşaraq qətli Nərmingilin qonşusu Altay Ələkbərovun törətdiyini iddia edib. Qardaş, Nərmini öldürən elə Nərminin çəkçisidir. Kamil müəllimin oğlu Altaydır. 07 markalı maşın sürür, nömrəsi də 069-dur. Demək, onun qardaşı da, yeznəsi də polisdir. Çox adam bunu bilir, Nərmini öldürdüyünü. Qorxusuna heç kim demir. Balaca qalırda polisdir. Kətdə öz qardaşının arvadını zorladı. Çox maniak adamdır. Görün nə gündəyik ki, bir qızın qatilini kəndir 80% bilir, amma deməyi doğru. Kənd dedib onun əlindən, neçə nəfərə haqsız yerə döydürüb, baş apaz qazandı, üstündə qanunsuz tapanca gəldirir. Çox adamın dalaşanda üstünə silah çıxardır. Hamı ondan qaçır, bilir ki, arxası bərk. Uşağı qaçırmağını, yandırmağını. Yandırdığını görürdü. Ələkbərov Asif Əkbəroğlu, kənd sakini, bir də Rızayev Vüsal Fərmanoğlu. Deməli, bu hal şahidləri kənddə danışıblar, Altayın öldürdüyünü və evindən Altayın subuta tapıb. Altayı dört baxdır elədilər. Uşağın qanı Altayın bazalından tapıldı. Və arabaya qoyub, gecə, gətirib, əvvəlcə də yandırdığı yerə tullayıb. Arabada da qan izi tapılır. Video görüntüdən çıxarılan səs yazısında səsləndirilən fikirlərin nə dərəcədə həqiqətə uyğun olub-olmadığını yoxlamaq üçün səs yazısında adı hallanan şəxslərlə əlaqə saxladıq. Səs yazısında adı keçən Vüsal Rızayevın qardaşı Xəyal Rızayevlə əlaqə saxladıq. O, qardaşının Gürcüstanda olduğunu və yayılan səs yazısının həqiqətə uyğun olmadığını bildirdi. Eşitdim, ay xanım, mən də deyəcəyəcəyəm. İnanılatı bir sözü. Ayət öləcəyəm, hamı yanındır. Hamı bilim. Kim kimlə düşməndir, kim kimlə nədir, heç bir şeydə yoxdur hamdan. Hamın adını bilirlər. El burada damat, burada elə görə tərəfi. Hamı tarihi, hamı olacaq bir şey deyə bilmirəm. Bəs bu Altayla bağlı yayılan informasiya nə qədər düzgündür? İnanılması bir şeydir. İfadələr, hər kim də qatilə tapılmır, mənim. Biz Vüsalla necə əlaqə saxlaya bilərik, Xəyal bəy? Son 8-9 gündür Gürcüstandadır, xanım. Uşağında telefonu var, Ümumiyyətlə, hadisə ilə bağlı siz və yaxud da ki, Vüsal, Altay dindirilibmi, polis bölməsinə dəvət olunubmu? Xeyr. Altay biz az biləndərəm, Vüsal deyilir. Nəlim, kimdir, haran sərbərdir, yazıb danışır. Bunun məlumatı kim verir, kim nə var, kim neydi, ondan xəbərim yoxdur, başım çıxır. Səs yazısında adı hallanan Altay Ələkbərovun qardaşı, Şikar Ələkbərov isə Altayın məsələ ilə bağlı polisə dəvət olunduğunu bildirdi. Bəy, yəqin ki, məlumatlısınız, YouTube-da sizin qardaşınızla bağlı çox ciddi ittihamlar səslənən bir səs yazısı yayılıb. Qulaq asmısınızmı ona? Mən istəyərdim aydınlıq gətirək o məsələyə ki, nə dərəcədə düzgündür, nə dərəcədə yanlışdır, mən qardaşınızla əlaqə saxlaya bilmədim. Mən deyəcəm, bu işlə bağlı mən şey deyəm, CDV-də. Mən zəhə burası deyəcəm, ona sizdən öz əlaqəsi çıxacaq. Sosial şəbəkələrdə və YouTube-da video görüntüdən çıxarılmış yayılan səslə bağlı Baş Prokurorluq mətbuata açıqlama verib. Açıqlamada deyilir ki, faktla bağlı Baş Prokurorluğun ağır cinayətlərə dair işləri üzrə İstintaq İdarəsində tam, hərtərəfli və obyektiv istintaq əməliyyat tədbirləri davam etdirilməklə həmin informasiyalar öyrənilir və araşdırılması təmin olunacaq. İstintaq əməliyyat qrupu tərəfindən həmin qətillə bağlı məlumatı olan şəxslər prokurorluğun telefon nömrələri ilə əlaqə saxlaya bilər. Məlumat vermiş şəxslərin anonimliyi və təhlükəsizliyinə təmin verilir.
kütləvi informasiya vasitələrinə adiyyəti dövlət qurumlarının mətbuat xidmətləri ilə dəqiqləşdirmələr aparılmadan istintazdan maraqlarına zidd olmaqla konfidensial informasiya hesab edilən məlumatların yayılmasına yol verməmələri tövsiyə olunur.